Dini qurumlarla iş üzrə Dövlət Komitəsi, Rus Pravoslav Kilsəsinin Bakı və Azərbaycan yeparxiyasının arxiyesqopu Aleksandr İsheyinin vəfatı ilə bağlı başsağlığı yayıb. Başsağlığında deyilir: "Aleksandr ataman Azərbaycanda dini konfessiyalar arasında münasibətlərin inkişafına yönəlik çox böyük xidmətləri olub. Hər zaman hörmətlə xatırlanacaq. Allah rəhmət eləsin." Qeyd edək, Aleksandr İsheyin 1952-ci ilin oktyabrın 13-də Rusiyanın Yaroslavl şəhərində doğulub, 1975-ci ildə diakon olub. O, Moskva Teoloji Akademiyası arasını bitirib. 1988-ci ildə arximandrit səviyyəsinə yüksəlib. 1995-ci ildə Bakirə Məryəmin məsum hamiləliyi şərəfinə Kilsədə fəaliyyətə başlayıb. 1998-ci ildə Bakı eparkiyasının yepiskopluğu statusu təyin olunub və 1999-cu ildə o bu dərəcəyə yüksəldilib. Aleksandr Hüseynin 2012-ci ildən dərəcəsi arxiyeskopdur.